Bu Angelidir. Onun 8 yaşı var, amma çəkisi cəmi 19 kilodur. Yəni Normanın 60%-i. Bu qızcığazı neftlə zəngin ölkənin ac əhalisinin rəmzi də saymaq olar. Anası uşağına yemək tapa bilmir. Bəzən səhər yeməyi, bəzən də nahar. Çətinliklə nəfəs alır. Həkimlər deyir ki, o olduqca arıqdır. Döş qəfəsi inkişaf etməyib. Elə bil ki, sümükdür. İqtisadi böhran qarşısında uşaqlar daha kövrək bir təbəqədir. Səhiyyə Nazirliyinin statistikasına əsasən uşaqlar arasında ölüm halları ötən il 30% artıb. Bu məlumat açıqlandıqdan sonra nazir işdən çıxarıldı. Hökumət bu məsələni ört-basdır etməyə çalışır. Venesuela hökuməti medianın üzünə xəstəxanaları bağlayıb. Lakin həkimlər vəziyyətin nə dərəcədə pis olduğunu göstərməyə çalışırlar. Bu şəkillərə baxmaq əzab vericidir. Onları ilin əvvəlindən naçar qalmış həkimlər verib. Xəstələr həkimlərə müraciət edir. Amma ərzağın çətin tapıldığı bir ölkədə sağalmaq şansı heç də yüksək deyil. Artıq susmaq düzgün deyil. Dövlət xəstəxanasında işlədiyim vaxtdan belə problemlərlə indiyədək üzləşməmişdik. Cəmaat yeməyi artıq zibillikdə axtarır. Böyük şəhərlərdə cəmaat acından zibil maşınlarını eşələyir. Son 2 ildə yoxsulluq sürətlə artaraq bu cür səhnələrin adiləşməsini gətirib çıxarıb. Bir il əvvəl işimi itirmişəm. İndi uşağımı yedizdirmək üçün zibillik eşələməyə məcburam. Ərzaq qıtlığından analar və uşaqlar daha çox əziyyət çəkir. Gözdən qulaqdan uzaq paytaxtın xaricində isə vəziyyət daha acınacaqlıdır. Cəmaat uşaqlarına yemək tapa bilmir. Uşaqları xəstəxanaya avtobusda aparmağa belə pul yoxdur. Belələrindən biri Germaine-dir. 11 yaşı var, çəkisi isə Normanın yarısı qədərdir. Oğlum ölə bilər, bundan qorxuram. O, belə bir vəziyyətdə olmaq istəmədiyini həmişə deyir. Ona necə kömək edim? İşimi itirmişəm. Günümüz qaradır. İşlədiyim dövrdə yeməyimizi çatdıra bilirdik heç olmasa. Əlacsız vəziyyətdə olduğuna baxmayaraq, Maria dövlətdən heç bir yardım almadığını deyir. Germain ilə görüşəndən sonra onu yerli QHT-nin yardımı ilə 2 dəfə təcili sürətdə xəstəxanaya çatdırıblar. Amma görəsən, növbəti dəfə bunu vaxtında etmək mümkün olacaqmı? Vladimir Hernandez, BBC News, Caracas.